İlkin Süleymanovun apellyasiya şikayəti təmin edilməyib. Tovuz rayonunun Dondarquşçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın qətlində ittiham olunan İlkin Süleymanovun apellyasiya şikayəti üzrə məhkəmə prosesi keçirilib. Şərq TV reportu istinadən xəbər verir ki, ötən məhkəmədə İlkin Süleymanov hakimdən son söz üçün vaxt istəmişdi. Bugün o, son söz deyərək bir daha özünü təqsirli bilmədiyini söyləyib və Gəncə Ağır Cinayətlər Məhkəməsinin verdiyi qərarın dəyişdirilməsini istəyib. Son sözdən sonra hakim qərar verib. Apellyasiya məhkəməsi İlkin Süleymanovun şikayətini təmin etməyib. Qeyd edək ki, Tovuz rayonunun Dondarquşçu kənd sakini Nərmin Quliyeva 2019-cu il noyabrın 21-də itkin düşüb. Onun meydi 2020-ci il yanvarın 6-sında yandırılmış halda tapılıb. 2020-ci il yanvarın 10-unda isə hadisəni törətməkdə şübhəli bilinən Dondarquşçu kənd sakini 1973-cü il təvəllüdlü İlkin Süleymanov saxlanılaraq istintaqa cəlb edilib. Ona Cinayət Məcəlləsinin xüsusi amansızlıqla qəsdən adam öldürmə, təqsirkar şəxs üçün aşkar surətdə köməksiz vəziyyətdə olan adamı qəsdən öldürmə, adam oğurluğu və başqa maddələrlə nəzərdə tutulan ittiham elan olunub. İlkin Süleymanov məhkəmənin qərarı ilə 18 il müddətində azadlıqdan məhrum edilib.